Viko sayağı kimi tanınan bloger Nicat Şakirli uzun müddət sonra Instagram hesabında paylaşım edib. Bugün TV xəbər verir ki, bloger dəniz kənarında çəkilən videosunu yayımlayıb. O videoya qara ürək emojisi qoyub. Qeyd edək ki, ötən ilin avqustunda Nicat Şakirli idarə etdiyi Porsche markalı avtomobillə yük maşınına çırpılıb. Qəza nəticəsində avtomobildə olan blogerin dostu Ruslan Məmmədov vəfat edib. Nicat Şakirli isə ağır xəsarət alıb, onun sağ qolu dirsəkdən amputasiya olunub. Hüsniyə Salmanova, Samir Əliyev, Bugün TV.